Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın roloq-androloqu Birikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdə mövcud olan daşlardan Portugal üsulu ilə tamamilə ödənişsiz icbari tibbi sığorta xətti ilə icra eləmək istəyirsinizsə, o zaman 050 662 69 92 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Keçid edək xəbərlərimizə. Hərarət salıcı dərmanları dalbadal içirsinizsə və üstəlik də eyni dərmanları içirsinizsə, bu çox yanlışdır. Tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova həm ağrı kəsiciləri, həm də hərarət salıcıları hansı intervalını necə içməli və həkim nəzarəti olmadan bunları etdikdə başımıza nələr gələ bilər bu barədə danışıb radioterapiya verilişində Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsində baxaq. Reseptsiz ağrı kəsici və hərarət salıcı dərmanlar içmək öldürə bilər. Bu xəbərdarlığı Baku City Hospitalın hepatoloqu, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Doktor Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində hərarət salan dərmanların qəbul qaydasından da bəhs edib. Əslində bu çox böyük qlobal bir problemdir, çünki son zamanlar xəstələrimiz, insanlarımız öz başına bir çox dərmanlardan istifadə edirlər, əlaxsus da ağrı kəsicilərdən, hərarət yendiricilərdən. Yəni, bunların düzgün istifadə etməməsi qaraciyyər yetməzliyinə belə gətirib çıxarda bilər. Kəskin qaraciyyər yetməzliyi də ki, ölümlə nəticələnə bilən bir patologiyadır. Ona görə öz başına bilmədən, düzgün qaydalara riayət etmədən dərmanların, bu tip dərmanların qəbulu qadağandır. Mütləq həkim nəzarəti altında olmalıdır. Hətta əgər hərarətiniz qalxıbsa, bu dərmanı içdisə, təsir etmədisə, ən azından 6 saat gözləməlisiniz və ya digər 6 saat ən azı 6 saat gözləməlisiniz və ya digər preparatda, digər molekulla olan preparatlardan istifadə etməlisiniz ki, eyni təsirə malik olan, eyni molekullu preparatı dalbadal istifadə etməyəsiniz. Çünki qaraciyər həmin o preparatları qəbul etmir və qaraciyər yetməzliyi dediyimiz ağırlaşmaya gətirib çıxarda bilər. Tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova həmçinin dərmanların həkim nəzarətində içməyin sağlamlığınız üçün daha effektli və təhlükəsiz olduğunu vurğulayıb. Səhər duranda mütləq yerini yığmalısan, yoxsa cin şeytan girər. Valideynlərimizdən bu sözləri daim eşitmişik, amma alimlər indi sübut edirlər ki, səhər duran kimi qətiyyən yatdığımız yeri yığmaq olmaz, heç olmasa 2-3 saat həmin yataq açıq qalmalıdır və heç olmasa gün işığı dəyməsə də açıq olmağı kifayət qədər sağlamlığımıza xeyirlidir, səbəb isə gənələrdir. Birlikdə baxaq. Səhər yatağınızı düzəltmək sağlamlıq problemlərinə səbəb ola bilər. Kiçik yaşlarımızdan öyrədilən bu səhər ritualı yuxudan oyanmağa və yeni günə hazırlaşmağa kömək etsə də, sağlamlıq üçün zərərli ola bilər. Buna səbəb isə yataqda toz genələrinin yaşamasıdır. Bu mikroskopik canlılar insanın dəri hüceyrələri ilə qidalanır. Allergoloq Natalia Perovanın sözlərinə görə toz genələrinin yaşanması və çoxalması üçün ən rahat şərait rütubətli isti yerlərdir. İnsan yorğan döşəyə bükülmüş halda yataraq toz genələri üçün ən rahat şəraiti yaradır və oyandıqdan dərhal sonra yatağınızı düzəltsəniz, genələr orada çoxalmağa davam edəcək. Allergoloq qeyd edib ki, toz genələrinin tullantı məhsulları, yəni onların nəcisi, insanlarda allergik reaksiyalara səbəb ola bilər, rinit və konyuktivitdən asma tutmalarına qədər. Toz genələrindən tamamilə xilas olmaq mümkün deyil, ancaq mənzilin gündəlik nəm təmizlənməsi ilə onların sayını minimuma endirmək olar. Bundan əlavə, çirkli çamaşırların yığılmasına imkan verməmək, oyandıqdan sonra dərhal yatağı düzəltmək yerinə yataq paltarlarını çıxarıb təmiz havada havalandırmaq tövsiyə olunur, deyə allergoloq vurğulayıb. İdeal çəki nə qədər olmalıdır və cərrahlar bunu necə hesablayır? Sualın cavabını Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan sizin doktor verilişində uzman cərrah Xəyal Aslanov verib. Baxaq görək, doktor ideal çəkini hesablamağı necə məsləhət görür?
Beynəlxalq tipdə bədən kütlə indeksi adlanan ideal çəki necə hesablanır? Sualın cavabını Səhiyyə Televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın ümumi cərrahiyyə uzmanı Xəyal Aslanov açıqlayıb. Köklüyün diaqnozunu qoymaq və mərhələsini belirləmək üçün istifadə olunan ən asan və ən çox istifadə etdiyimiz tək kriterimiz bədən kütlə indeksi dediyimiz bir hesablama sistemidir. Bədən kütlə indeksi səkimizin kiloqram cinsini boyumuzun metr cinsindən olan kvadratına bölərək əldə etdiyimiz rəqəmdir. Məsələn, 75 kiloqram 1.70 boyu varsa 1.70 75 kiloqramı bölürük 1.7-nin kvadratına. Əldə etdiyimiz rəqəm əgər 18.5 ilə 25 arasında deyilsə, bu zaman 25-in üstündə isə bu artıq çəki olaraq dəyərləndirilir. Yəni 18 və 25 normal çəki olaraq sayılır. Çünki bizim boyumuza uyğun zaten biz çəkimiz olmalıdır. Bu çəki əzələ toxumalarından, sümük toxumalarından və orqanlarımızdan olan bir çəkidir. Bu olması gərəkəndir zaten. Geçən bir xəstəmiz gəlmişdi, illa da balon qoydurmaq istəyir, amma mən etmədim, icra etmədim. Kim etmək istəyirsə buyursun. Çünki normal daxilində idi. Yəni daha da aza endirmək olmaz, daha da zərər verərsiniz. Yəni bir kriteri var bunun. Və 25 ilə 30 arası artıq çəkilik gedir. Burada daha çox diyet və spor önərilir. 30-un üzərində olduğu zaman isə artıq bu 3 sinifə bölünür. 30 ilə 35 birinci dərəcə, 35 ilə 40 ikinci dərəcə, 40 və üzəri isə üçüncü dərəcə, yəni morbid obezite dediyimiz durumdur. Mərhələsi bundan ibarətdir. Uzman cərrah Xəyal Aslanov çəkiyə diqqət etməyin sağlamlıq üçün ən vacib şərtlərdən olduğunu xüsusilə qeyd edib. Qoxu hiss etmə ilə ürək çatışmazlığı arasında belə heç bir əlaqə yoxdur deyə düşünürdük, amma alimlərin yeni bir araşdırması ortaya maraqlı faktlar çıxarıb. Sən demə, qoxu bilmə qabiliyyətini itirən insanların əksəriyyətində ürək çatışmazlığı problemi var. Qoxu hissinin zəifləməsi ürək çatışmazlığı riski ilə əlaqələndirilir. Michigan Dövlət Universitetinin tədqiqatçıları deyir ki, qoxu hissini itirmək ürək çatışmazlığının inkişaf riskini proqnozlaşdırmağa kömək edə bilər. Yaşlandıqca qoxu hissi itməyə başlayır. Əvvəlki araşdırmalar göstərir ki, qoxu funksiyasının pozulması 60 yaşına çatdıqdan sonra artmağa başlayır. Araşdırma qoxu itkisinin yaşlı insanların sağlamlığını daha dərin təsir edə biləcəyini göstərib. Bu araşdırma üçün tədqiqatçılar Milli Yaşlanma Sağlamlıq İnstitutunda təxminən 2500 nəfərin məlumatını təhlil edib. Tədqiqatın yekununda tədqiqatçılar qoxu itkisi olan iştirakçıların bu hissi itirməyənlərlə müqayisədə ürək çatışmazlığının inkişaf riskinin təxminən 30% artdığını tapıb. Tədqiqat Amerika Ürək Dərnəyinin jurnalında nəşr olunub. İdmanla səhər məşğul olmaq yaxşıdır, yoxsa axşam? Bir çoxları bunun mübahisəsini aparır. Kimi deyir, səhər tezdən işə gedənə qədər idmanla məşğul olmaq daha yaxşıdır, kimi də deyir, yox, axşam işdən sonra. Nəhayət ki, bu mübahisələrə alimlər son verir və apardıqları araşdırmanın nəticələrini yayımlayıblar. Baxaq görək, idman səhər saatlarında daha faydalıdır, yoxsa axşam? Sağlam qan şəkəri səviyyəsini qorumaq üçün nə vaxt məşq etmək daha yaxşıdır? Granada Universitetinin tədqiqatçıları yeni bir araşdırmada fiziki fəaliyyətinin vaxtının qlukoza metabolizminə təsir edib etmədiyini öyrənmək üçün bir qrup insanı izləyib. Stabil qlukoza və ya qan şəkəri səviyyəsini saxlamaq, hiperqlisemiya, yüksək qan şəkərinin qarşısının alınması və ikinci tip diabet olan insanlar üçün vacibdir. Tədqiqatın nəticələri göstərir ki, axşamlar fiziki fəaliyyətlə məşğul olmaq sabit qan şəkərinin normal səviyyədə saxlamaq üçün daha faydalıdır. Artıq çəki və ya piylənmə bir çox sağlamlıq problemlərinə, o cümlədən insulin müqavimətinə inkişaf etdirir. Hazırda bütün dünyada dişlərə zinət əşyaları düzdürmək dəbdədir. Kimi brilyant, kimi qızıl formalı müxtəlif fiqurlar. Bəs bu cür fiqurları dişlərə düzdürmək insanın sağlamlığına ziyandırmı və ümumiyyətlə dişlər bundan zədələnirmi? Mütəxəssislər bu sualın cavabını verir.
Diş zərgərliyi bütün dünyada populyarlıq qazanıb. Bəs bu cür prosedurlar diş minası üçün təhlükəlidir? Diş zərgərlikləri İngiltərədə populyarlıq zirvəsini yaşayır. Getdikcə daha çox insan 1990-2000-ci illərdə dəbdə olan kristallara və ya metal zinət əşyalarına üstünlük verir. Mütəxəssislər qeyd edir ki, pandemiyadan sonra kosmetik stomatologiya artıb. Onların sözlərinə görə, izolyasiya dövründə aktiv şəkildə istifadə edilən Zoom konfransları insanları xarici görünüşlərinə daha diqqətli olmağa məcbur etdi. Britaniya Ortodontiya Cəmiyyətinin sorğusu göstərib ki, ölkədəki həkimlərin böyüklər arasında breketlərə və digər sistemlərə tələbatın artdığını qeyd edib. Bu cür prosedurları həyata keçirən ixtisaslaşmış salonlar prosedurun mina üçün tamamilə təhlükəsiz olduğunu iddia etsə də, diş həkimləri onlarla razılaşmır. Britaniya Diş Həkimləri Assosiasiyasının elmi məsləhətçilərinin sözlərinə görə, zaman keçdikcə qiymətli daşla diş və damaq arasında məsamələr yaranır. Bu da bakteriyaların təmizlənməsi mümkün olmayan yerdə yığılmasına və ağızdan pis qoxu gəlməsinə səbəb olur. Stomatoloqlar bu cür bəzəklərin sağlam dişləri itirmə riski yaratdığını da bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə bir çox maraqlı tibb məlumatlarını da oxuya bilərsiniz. Xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.